Salam cəmaat, hər vaxtınız xeyir olsun. Buludlara baxam bir dənə. Necəsiz? Avtomobilləriniz necədir? Ümid edirəm yaxşısınız. Maşınlarınız da yaxşıdır. Deməli, iki dənə mövzuya aydınlıq gətirmək istəyirəm. Hansı ki, mən bir şey deyirəm, bir-iki nəfər məşhur usta çıxırlar, başqa şey deyirlər. Hər şeyin öz əsası var, öz sökəndiyi nöqtə var, ədəbiyyat var. Bir də nə var? Bir də nə var? Hə, bir də sözü havaya atmamaq var. Deməli, mən deyirəm ki, dizel avtomobillərdə, benzin avtomobillərə bu elə də şamil deyil. Amma eləsəz yaxşı olar. Dizel avtomobillərdə turbinli mühərriklə təchiz olunmuş dizel avtomobilləri yerində saxlayanda gəlirsiniz, dayanırsınız. O avtomobili birbaşa söndürmək olmaz. Usta çıxıb deyir ki, yox, boş söhbətdir. Olar. Boş söhbət deyil. Olmaz. Niyə? Mən deyirəm ki, olmaz. Niyəsini deməmişəm. İndi gəl niyəsini də deyim. Deməli, bildiyiniz kimi, turbin yükləyici yüksək sürətlə işləyir və orada temperatur yüksəlməsi baş verir. Siz avtomobili durdurduqda, daha doğrusu mühərriki durdurduqda, mühərriki durduran kimi yağ nasosu dayanır. Yağ nasosu dayananda artıq turbin yağlanmır və təsəvvür eləyin, şiş kimi közərmiş, kömür kimi közərmiş turbinin yükləyici mexanizmi siz söndürən kimi dayanır. Nə baş verir orada? Əlbəttə ki, ilk növbədə siz onun ömrünü alırsınız, qurumlaşma baş verir və bu heç də yaxşı fəsadlara gətirib çıxartmır. Siz onu yerində işlətsəz, əslində, bəzi avtomobillərin istismar kitabında bu yazılıb. Hətta mən Kia və Hyundai-ların qapısında belə onu görmüşəm. Qapısında belə qırmızı hərflərlə sürücü üçün kitabça kimi, yaddaş kimi yazıb ki, qardaş, birbaşa söndürmə. Yağ onu yağlayır və onun dövrləri aşağı olduğu üçün bir balaca soyur. Tam soyumur. Amma bir balaca soyur, o həddə kimi soyur ki, onun istismar müddətinin başa fırmasına qədər işləməsinə imkan verir. Qardaş, bəs mən deyirəm belə, yəni filan kəs çıxır deyir belə, sonra da müştəri mənə zəng eləyir və yaxud da ki, sürücü mənə zəng eləyir ki, ay usta, bu usta belə deyir, sən belə deyirsən, mən niyə boş yerə, məsələn, bir dəqiqəmi, yarım dəqiqəmi sərf eləyim onun yerində işləməsinə? Bax, buna görə, gözəl qardaş, bunu sənə izah eləyirəm, izah elədim. İkinci məsələ, deyirəm ki, sürət qutusunun ömrü 200 mini keçibsə, 150 mini keçibsə, əgər ki, sən o sürət qutusunda yağ dəyişmə mərasiminə, tədbirinə, prosesinə, hadisəsinə şahid olmamısamsa, onun yağını yüksək təzyiqli nasosla dəyişmə. O aparata onu qoşma. Yox əgər, sən cümləyə qulaq as, gör mən nə deyirəm. Deyirəm ki, sən bu 200 minlik avtomobili alanda, 150 minlik avtomobili alanda, əgər ki, sən bunun yağ dəyişmə prosesinin checklistini və yaxud da ki, servis kitabçasını əldə eləməmsənsə, onu elə dəyişmə, gözəl qardaşım. Onu yük mexanizminə, yüksək təzyiqli mexanizmə qoşma. Yox əgər sənin avtomobilin yağı 1.60 mində bir dəyişib, 60 mində bir dəyişib, 60 mində də bir dəyişib, bu elədi 180 min. Sən onu 200 mində yüksək təzyiqli alətə qoşdurursansa, hə, qoşdur, heç nə olası deyil, qoşdur. O tərəfdən də bir nəfər çıxır deyir ki, biz dəyişirik yüksək təzyiqli alətdə, heç nə olası, heç nə olmur. Qardaş, olur, olur. Yəni, 10 dənəsindən 8-ində olur.
əgər onun avtomobilinin tarixi bəlli deyilsə. Yəni, mən bu avtomobillərlə demək olar ki, ildə bir heç olmasa bir 30 dəfə, 40 dəfə qarşılaşıram. Yağı dəyişdim, belə bir proses başladı, vurmağa başladı, təpiləməyə başladı. Əlbəttə ki, olacaq. Əlbəttə olacaq. Qaldırdım bütün dibinin qurumunu, nə deyirlər, struşkasını, nə deyirlər, ovuntusunu, metal ovuntusunu qaldırdım, yüklədim sistemə, sistem də onu fırlatdı, aparı tökdü lazım olmayan yerlərə, nə bilim, solenoidlərin boğazına, tiflon üzüklərin boğazına, lazım olmayan deşikləri doldurdu və əssalam, qutarı çıxdı, getdi də, sənin maşının sürət qutusu artıq hazırdır. Nəysə, bu mövzuları müzakirə eləmək istəyirdim. Dedim, izah eləyim. Artıq mən bilmirdim necə bunu. Yəni, deyim ki, bəzi sürücülər və bəzi ustalar bunu anlasınlar. Mən də artıq bunu belə məcbur oldum ki, açım izah eləyim. Deyirəm, olmaz deməli eləməyin. Də olmaz. Mən də bunu harası əsaslanır deyirəm. Nəyəsə əsaslanıram və deyirəm. Yəni, bu heç nədən... Bu necə deyirlər? Nizamnamə qanuna yazılır. Eyni şey. Başa gələ, təcrübədən keçə, bu hadisələr baş verir. Səmaya baxayım. Maşallah, dənizə baxayım. Vətənim cənnətdir, də qardaş. Yolda qalmayın, kişilər.